Biraz bərdən dur, çəkəcəm, yaxından. Şirvanda 5 mərtəbəli yaşayış binasında yanğın olub. Hadisə şəhərin Tofiq İsmayılov küçəsi 17 mənzil 28 ünvanında baş verib. Həmin mənzildə qaz balonunun partlaması nəticəsində evdə yanğın olub. Yanğın zamanı mənzildə 2 nəfər ev sahibi tüstüdən zəhərlənərək Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Yanğın Şirvan şəhər yanğından mühafizə xidmətinin əməkdaşları tərəfindən söndürülüb.